Bakının Suraxanı rayon polis idarəsinə 6 ay öncə rəis müavini təyin edilən Polkovnik Famil Əliyev bu vəzifəsindən çıxarılıb. Qafqaz İnfonun məlumatına görə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə idarənin əməliyyat işləri üzrə rəis müavini Vəliyev Famil Adiloğlu vəzifəsindən çıxarılaraq Nizami rayon polis idarəsində eyni statusda xidmətə göndərilib. Vəliyev daha əvvəl Xəzər rayon polis idarəsində müavin olub. 2020-ci ilin sentyabr ayında Suraxanıya təyin edilib. 2020-ci ilin dekabr ayında Suraxanı rayon polis idarəsinə rəis təyin edilən Süleyman Nemətovun istəyi ilə rayon polis idarəsində keçirilən kompleks yoxlamadan sonra 30-a yaxın məsul şəxs pozuntulara görə işdən çıxarılmışdı.